Eh, ilk öncə mən danışacağam <coughs> Astaradakı klanların savaşından, yəni ordakı qruplaşmalar. Ə, Azər Cəfərovun, Vilayət Eyvazovun qolkonnik ali hərbi rütbəsi verib Astariya təyin etdiyi və Astarada son bələdiyyə bu illərdə eh qoculuq edən Azər Cəfərovdan da danışacağıq. Azər Cəfərovun pastaranın Ərçivan kəndindəki qanlı belə də özünü güc göstərisindən ötürü, özünü təsdiqlətməkdən ötürü Ərçivanlılara bir gecədə qoşun yeridib, orada bir çox insanları döydürməsi, qanına bulandırması, e uşaqlarının gözü qarşısında bir neçə nəfəri həbs etdirməsi, onlardan yüz minlərlə pul alması Demək, bütün bu məlumatları sizə təqdim eləyəcəm. Demək mənə müxtəlif e, sosial şəbəkələr vasitəsilə də, nə bilim, e, telefon vasitəsilə də məlumatlar gəlir, e-mail vasitəsilə məlumatlar gəlir. Sağ olsunlar. <coughs> Baxıram, e, təhlil eləyirəm məlumatları, düzgünlüyü ilə bağlı soruşuram. Deməli Görünən odur ki, bizim 2 gündür, 3 gündür hastarayla bağlı verdiyimiz məlumatların böyük effekti var. Ona görə də orada planlarçı var, o qruplaşmalarçı var, bir-birinə qarşı daha da qəzəbləniblər və əminəm ki, bizə daha çox məlumat gələcək və biz o məlumatlar vasitəsilə hastaradakı mafioz Azər Cəfərov qruplaşmasının polis adına ləkə olan bu adamların ifşasını sizin dəstəyinizlə, Astaralı qardaşlarımızın dəstəyi ilə tez bir zamanda həll edəcəyik. Mən inanmıram ki, <coughs> Astarada ki Azər Cəfərovun özbaşnalığına, öz özbaşnalığına görə vilayət İevazov özünü hədəfə gətirsin. E, bugünkü məlumatımız çox əhəmilidir. Görək burada nə yazılıb. Gətirək burada Azər. Azəri burada göstərək. Hara getdi Azər? Azər, Azər. Ya burada var da bu tərəfdə. Deməli, Burada azər azarı gətirib başımın üst tərəfindən qoymuşam burda. Əslində bilirsiniz də, ayağımın altındadır, amma indi şəkli hara qoymaq, aşağıya qoymaqda olmur. Astaranın polis palkovniki Azər Cəfərov deməy hansı cinayətləri törədi? Astarada məyərmiş Ərcivan hadisələri baş verib. 2023-cü ilin may-iyun aylarında bizim xəbəriniz olmayıb bundan bağlı. Ərcivan hadisələri. Bu barədə indiyə qədər heç bir çividə məlumat verilmir. Kütləvi informasiya vasitələrində. 2023-cü ilin may-iyun aylarında Ərcivan kəndinin tarixində qara ləkə kimi qalmış kütləvi həbslər baş verir. Ərcivan 44 günlük savaşda 9 şəhid verib. 100-dən çox qazi var kənddə. Ərcivanlılar həmişə öz haqqlarına görə etiraz edib yolu bağlayırdılar. Hökumət nümayəndələrini öz ayağına gətirərdilər. Rayona yeni polis rəisi təyin olunmuş polkovnik Azar Cəfərov qərarə gəlir ki, Ərcivanı cəzalandırsın. O öz əməkdaşlarından birinə şəxsi söhbətdə deyir ki, qonşu rayon Lənkəranın polis rəisi Nardaran hadisələrinə rəhbərlik etdi. Nazir onu Lənkəranın rəisi olmaqla rəisi qoymaqla mükafatlandırdı. Mən də Ərçivanı ağlandıraram ki, ilç rəisliyimi belə təsdiq edim. Əməliyyata hazırlaşan polkovnik Azər Cəfərov nazirliyə məlumat versə də, nazir vilayət Əvazov əvvəl razı olmayıb. Çünki Ərçivanda ikinci nardaranın təkrarlanmağa ehtiyac yox idi. Çapda dövlət üçün təhlükə yox idi, lakin Azar Cəfərov İran-Azərbaycan arasında olan soyuq münasibətləri vaxtı yuxarına inandıra bildi ki, Ərçivan dövlət çevrilməsinə hazırlaşır. Lakin Nazir Vilayət Eyvazov Astara polisinin qarşısına şərt qoyub. Elə edin ki, ölüm faktı olmasın. Qorxudun, lakin öldürməyin. Bu tələşlərin ayağa qalxmasına səbəb oldu. Və İyun ayında Ərçivanı qoşun yeridildi. Baxın ha, bundan bizim məlumatımız olmayıb. İyun ayında Ərçivanı qoşun yeridildi. 100-dən çox qara maskallı, 50-yə yaxın ağır zirehli texnika gecə yarısı kəndə hücum etdi. 30 evə baskın edildi. Vətəndaşlar at baltarı ilə yorğandan çıxarılıb aparıldılar. İdman müəllimi Araz və onun qardaşı Pərviz müqavimət göstərdilər. Onları az yaşlı körpələrin qabağında o qədər döydülər ki, ağızlarından qan gəlirdi. Sonra idmançı Hünərin, idmançı Cəsarətin, elektrik çəmənin evinə eyni qaydada girdilər. Kəndin bütün ruhaniləri həbs olundu. İş adamlarını da o gecə apardılar. Qaz Əhmədin oğlu Aşur kəndin ən imkanlı ticarətçilərindən biri idi. Ondan 100 min manat pul alıb buraxdılar şim küllü miqdarda pul verə bildi azad etdilər. Hal-hazırda 15 nəfər Ərcivan hadisələrinə görə həbsdədirlər. İstintaq vaxtı onların qabağına narkotik qoyulub, ya narkotik ya da ki 274-cü maddə ilə vətənə xəyanət xay maddəsi ilə həbs. İndi qorxudan heç kim bu barədə danışmır. Bu igidliyə görə əməliyyatda birbaşa iştirak edən rəis polkovnik Acar Cəfərov və onun Ameliyat üzrə xidmət müavini Orxan Novruzovun vəzifədə irəli gedəcəyi gözlənilir. Cəmiyyəti belə bir may iyun, may-iyun ayında hadisə baş verib, biz bunu işıqlandıracağıq, biz bunu necə deyirlər, çalışacağıq ki, gündəmdə saxlayaq. Azarbaycanla bağlı kifayət qədər məlumatlar var. Biz sizə məhz sizi rayonlarda partida partının rayonlarında incidən yerli strukturlarda isyan xalqın içində nifrət oyadan geri gəlmişkən indiki bu zamanda ee qoşuluğumuzda bir neçə düşmən dövlətin olması bizim iç xaosa getməyimizi istəyən kifayət qədər dövlətlər var. Həm Rusiyayla dərbin kəskinləşən münasibətləri. Yəni hər kəsə maraqlıdır ki, Azərbaycanda iç savaş çıxsın, insanlar bir-birini qırsınlar. Mən belə baxıram ki, Vilayət Evazov öz rəisləri vasitəsilə belə özü də maraqlıdır ki, Azərbaycanda xaos çıxsın, iç savaş çıxsın və insanlar bir-birini qırsınlar. Amma mən Vilayət Evazov düşünmürəm ki, bu sənin xeyrinə olacaq. Əksinə, bu sənə baha başa gələcək. Qaldı Azər Cəfərova, Azər Cəfərova daşı nəyi arzulaya bilərəm? Sadəcə ağlılı olmağı və inanmıram ki, sən bu hərəkətlərdən sonra əgər belə deyək, hansısa istiqamətdə birdən birə qığılcıqdan od törəyəcəksə, sən salamat qalasan. Hələ-hələ o cənif zonasında mümkün deyil ki, səni orada salamat buraxsınlar. Ona görə o polis də forması var. Ümumiyyətlə insan gərək özünə güvənib nə sə eləsin. Yəni siz ölkədəki cinayətçilərdən, cinayətçilərdən onları cəzalandırıb müəyyən mənada nəsə xeyir gütsəz, kimsə sizə heç nə deməz. Amma bir də var ki, artıq bu polis orqanını biznesə çevirmək. Yəni rəis oturub rayonda öz də nə təhsili var, nə savadı var, nə danışıq qabiliyyəti var. Hamısı saxta şeylərlə təhsil alıb gəlib, oturub orada mən rəisəm. Ha, hə, nəyinimək lazımdır? Pul qazanmaq lazımdır. Pulu hansı yollarla qazanaq? Kiməsə torba tikə. Hə? Ha, bunun pulu var. Gedək onun puluna çökək. Əvəlin bunun ticarəti var. Gedək ondan xərc alaq. İcraya çökək. Prokurorov, gör bu Azər Cəfərov nə qədər qudurub ki, prokuroru təhdid elətir. Prokuroru deyir ki, gətirib səni şöbəyə soxarıq, ağlandırar. Ona görə də necə deyirlər, bu məsələdə Azər Cəfərov, sən mən əminəm ki, Vüqar Ələkbərovdan artıq adam deyilsən. Vüqar Ələkbərovu bilirsən də, nə günə saldım. Bilmirsənsə öyrən, maraqlan, görəcəksən. Sən Azər Cəfərov Mənim üçün Vüqar Ələkbərovdan nə də ki, onların başında duranlardan artıq bir şey deyilsiniz. Mən sənə söz verirəm ki, sən və sənin tayfan mənim hədəfimə gəlib və sonuna kimi də sizi təqib eləyəcəm. Siz cəmaatı orada təqib eləyin, daha sonra kim qalib olacaq. Mən də sizi